son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zıngrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ermənistan Silahlı Qüvvələri Azərbaycan yaşayış yerlərini və mülki obyektlərini raket atəşinə tutmaqda davam edir. Redaktor az xəbər verir ki, Ermənistan Silahlı Qüvvələri bugün səhər saatlarında Ağdamın Əhməd Ağalı kəndini fərdi yaşayış evlərini raket atəşinə tutub. Nəticədə bir neçə ev dağıdılıb, şəxsi təsərrüfata ciddi ziyan dəyib. Ermənistanın baş naziri Nikol Paşinyanın yaxın dostu, həmçinin rəsmi İrəvanın İnqilab Keşikçiləri Təşkilatının lideri Ayk Stepanyan işğal altında olan Qarabağda Azərbaycan Silahlı Qüvvələrinin antiterror əməliyyatı zamanı məhv edilib. İnfo xəbər xəbər verir ki, Stepanyanın adı Ermənistan Müdafiə Nazirliyinin nəşr etdiyi məhv edilmiş erməni hərbçilərin yeni siyasətində yer alıb. Qeyd edək ki, Ayk Stepanyan Ermənistanın hazırki baş nazirinin qatı tərəfdarı olub. Onun sayəsində Paşinyan məxməri inqilab dövründə çox minlik mitinqləri təşkil etməyi bacarıb. Stepanyan həm də Ermənistanın Sors fondunun ən sadiq xidmətçilərindən biri idi. Türkiyə ordusu İraqın şimalında 8 terrorçunu məhv edib. İnfoxəbər xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. İraqın şimalındakı Qara bölgəsində təxribata hazırlaşan PKK-nın 8 terrorçusu hava zərbələri nəticəsində zərərsizləşdirib. Səmərqəddə müstəqil dövlət birliyinin ölkələri baş qərargah rəislərinin görüşü keçirilir. Yeni Sabah xəbər verir ki, iclasda Azərbaycan, Belarus, Qazaxıstan, Qırğızıstan Respublikası, Rusiya, Tacikistan və Özbəkistan nümayəndələri, həmçinin müstəqil dövlətlər birliyinin icariyyə komitəsinin və müstəqil dövlətlər birliyinin müdafiə nazirliyinin şurası katibliyinin nümayəndə heyətləri iştirak edir. Qeyd olunur ki, nümayəndə heyətlərinin rəhbərləri müdafiə və təhlükəsizlik sahəsində qarşılıqlı maraq doğuran əməkdaşlıq məsələlərini müzakirə edəcəklər. Həmçinin müstəqil dövlətlər birliyinin ölkələrinin sərhədləri boyunca meydana çıxan hərbi siyasi vəziyyətlə bağlı fikir mübadiləsi aparacaqlar. ASTV-nin 2-ci Qarabağ müharibəsinin ilk qadın şəhidi, hərbi tibbi qulluqçusu Arəstə Baxşova ilə bağlı sujet hazırlayıb. Redaktor az xəbər verir ki, sujetdə yaralı hərbiçilərimizi döyüş meydanından çıxararkən şəhid olan Arəstə Baxşovanın ailə üzvləri onunla bağlı xatirələrini bölüşüblər. Azərbaycan ordusu tərəfindən düşmənə qarşı görülən tədbirlər davam etdirilir. Müdafiə Nazirliyindən Axaraza verilən məlumata görə, oktyabrın 29-cu gün ərzində cəbhənin bir neçə istiqamətində düşmənin hücum etmək cəhdinin qarşısı qətiyyətlə alınıb. Döyüş texnikası və canlı qüvvəsi sarıdan xeyli sayda itki verən düşmən geri çəkilməyə məcbur edilir. Görülən cavab tədbirləri nəticəsində hərbi cinayət törətmiş, növbəti dəfə yüksək vəzifəli erməni hərbiçisi məhv edilib. Belə ki, Ermənistan Silahlı Qüvvələrinin 18-ci motatıcı diviziyasının müdafiə zolağında avtomobil kolonunun atəşə tutulması nəticəsində 1-ci ümumi qoşqun ordusunun komandanının silahlanma üzrə müavini Polkovnik Viktor Aristomyan məhv edilib. Hazırda Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus rayonu tərəfindən Qubadlı rayonunun ərazisini artilleriya atəşinə tutur. Yeni Sabah xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Cenevrədə işçi səfərdədir. Bu barədə Axaraza Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Şanlı ordumuzun əks hücumları nəticəsində düşmənə ağır zərbələr indirilir. Mövcud gedişatı nəzərə alsaq, Ermənistan bu müharibədən məğlub çıxarsa, qarşısına hansı şərtlər məhdudiyyətlər qoyula bilər? Redaktor Aza açıqlamasında Legion Hərbi Vətənpərvərlik Qurbunun rəhbəri hərbi ekspert Abuzər Əbilov bildirib ki, Ermənistanın bizim torpaqlarda heç bir haqqı olmadığına görə hər hansı şərtlərə ehtiyacı qalmayacaq. Ermənistan faktiki olaraq kapitulyasiya aktına qəbul edərsə, artıq onun heç bir ixtiyarı qalmır. Diqqət yetirsək görərik ki, bu əvvəldən belə idi. Ermənistan beynəlxalq qanunlara riayət etmir. Gizli yollarla silah alıb
və Qarabağ ərazisində gizlədib. Bu zaman onlar Beynəlxalq Silahlara Nəzarət Komitəsinin qaydalarına heç birinə əməl etməyiblər. Lakin həmin silahların böyük bir qismi ordumuz tərəfindən məhv edilib. Əgər beynəlxalq təşkilatlar ədalətli mövqedən çıxış edərək ikili münasibət göstərməzsə, bundan sonra Ermənistan dünya bazarında silah alması daha ciddi izlənəcək. Artıq onların yeni növ silah alması mümkün olmayacaq. Bu yolda onlar daimi maniyələrlə qarşılaşacaqlar. Ermənistan bizim işğaldan azad etdiyimiz torpaqlarda heç bir haqqı yoxdur. Buna görə də hər hansı məhdudiyyətlərin qoyulmasından söhbət gedə bilməz. Çünki onların belə bir ixtiyarı haqqı yoxdur. Qarabağ Azərbaycanın ərazisidir, burada Ermənistanın heç bir hüququ yoxdur. Ermənistanın Milli Təhlükəsizlik Xidməti son günlər Dağlıq Qarabağdan Ermənistana qanunsuz silah daşınması hallarını aşkar edib. Bir neçə həftədir ki, silah transferi başlayıb. Ağaraz xəbər verir ki, bu sözləri Rusiyalı hərbi ekspert İqor öz Telegram hesabında yazıb. Ekspert silah transferinin terror aktlarında rol oynayacağını deyib. Burada ən təhlükəli məqam Dağlıq Qarabağ ordusundakı Kalaşnikov avtomatlardan başqa qasabmalçılıq yolu ilə daşınan zenit raket komplekslərinin erməni cinayətkar qruplarının əlinə düşməsi ehtimalıdır. Qarabağdan Ermənistana qanunsuz silah sursat göndərilməsi üzrə fəaliyyətə başlayan kanal zenit raket komplekslərinin beynəlxalq terrorçularının əlinə düşməsinə və onların mülkü avialinlərin qarşı terror aktlarının törədilməsi üçün istifadə olunmasına səbəb ola bilər. Ekspertin sözlərinə görə bu halda Paşinyan hökuməti baş verənlərə görə siyasi və hüquqi məsuliyyət daşıyacaq. Ermənistanın dinc əhaliyə qarşı törətdiyi terrorla bağlı yeni videosərh hazırlanıb. Pravdas xəbər verir ki, videosərh Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın mülki şəxslərini hədəf alması nəticəsində yaxınlarını itirən uşaqlardan bəhs edir. Beynəlxalq ictimaiyyətin də bu terror hadisəsində xəbərdar olması üçün ingiliscə altyazı verilib. Çarxda Ermənistanın Gəncəyə raket atması nəticəsində xəsarət almış 5 yaşlı Bəxtiyar Heydərli çəkilib. Qeyd edək ki, layihə Azərbaycan Radiosu və Azərbaycan Televiziyasının sosial media və ictimaiyyətlə əlaqələr şöbəsinin təşəbbüsü ilə ərsəyə gəlib. Xatırladaq ki, Ermənistan Silahlı Qüvvələri son bir ayda dinc əhalini dəfələrlə hədəfə alıb. 90 mülki şəxs həlak olub, 392 nəfər isə yaralanıb.